Yanvarın 3-də iki İsrailli pilotun həyatına son qoyan İDİB vertolyotunun qəzasından sağ qalan yeganə şəxs Kapitan Ron Birman. Ron Birman dəfələrlə vertolyotda sıxışıb boğulan dostlarını xilas etməyə çalışsa da bacara bilməyib. Ehtimal ki, hava qaraldığına və helikopter batdığına görə. O, dəniz polisinin qayığı tərəfindən xilas edilib. Ron Birman mərhumların ailələrinə çoxlu güc və sevgi arzulayır. Yanvarın 3-də Hayfa sahillərində ölümlə nəticələnən helikopterin qəzaya uğraması ilə bağlı aparılan araşdırma nəticəsində məlum olub ki, sol mühərrikdə baş verən yanğın ekipajı üzmə mexanizmi ilə dənizə təcili eniş etməyə məcbur edib. Helikopterdə rabitə problemi olub. Bu da uçuş zamanı mühərrikin yanması xəbərinin qarşısını alıb. Helikopter qəzaya uğradıqdan sonra gəmidəki dəniz zabiti gəmidən qaça bilib. Sonra içəridə sıxılmış vəziyyətdə qalan iki pilotu xilas etmək cəhdi ilə geri qayıdıb. Zabit telefondan istifadə etməklə komandirinə zəng edərək qəza barədə məlumat verib.